Azərbaycanın işğaldan azad edilmiş ərazilərinə daha 300 ailənin köçürülməsi üçün hazırlıq işlərinə başlanılıb. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsindən verilən məlumata görə, Şuşa şəhərinin Malıbəyli kəndinə 50, Xankəndi şəhərinin Kərkicahan qəsəbəsinə 50, Xocalı rayonuna 50, Kəlbəcər rayonuna isə 150 məcburi köçkün ailəsinin köçürülməsinə hazırlıq görülür. Hazırda onlar Bakı, Sumqayıt, Abşeron və Gəncədə məskunlaşıb.